Salam aleykum, hardayam? Hökməli Qobi yolundayam. Amma bas getsin. Vso. İki mərtəbə bir dənə ev çəkməyə gəlmişəm. Yeri çox gözəldir. Evin özü ondan da gözəldir. Həqiqətən çox qəşəng remontu var. Görürsünüz, jalüz qapısına qədər var. Amma basılıb jalüz açıldı. Yəni baxın, həyət gözəl, üstü naves, şiferi çerpitsadır, ən yaxşılardandır. Yəni hər şeyin yaxşısı fikirləşilib. Qazı, suyu, işığı, burada mərkəzi kanalizasiya, yaşayış üçün hər şey mövcuddur. Bir də evin içərisindən tanış olaq. Yəni, qiymət əla, evin özü normal, yuxarı təmirli, tam təmirdir. Aşağıda bir dənə zal studiya, çox böyük otaq var. Burada da mətbəx var, yuxarıda qəşəng böyük mətbəxdir var. Yəni burada bir dənə zal studiya otağıdır. Kombisinə qədər hər şey mövcuddur. İçindən heç nə götürmür, heç nə. Yəni nə var içində hamısı qalacaq. Nə görürsünüzsə, qalxdıq ikinci mərtəbəyə. Baxın, səliqə, səhman hamısı qaydasındadır. Yəni yaxşıdır. Ölçülər yaxşıdır. Burada bir dənə çox böyük mətbəxdir var. Mətbəxin ölçüsünə bax, çox gözəldir. Mətbəx belə də genişdir. Yəni, qiyməti haqqında da məlumat verəcəm sizə. Orada da indi otaqlara gedib baxacağıq hamısına. Qiyməti əşyalı və əşyasız qiymətə satılır. Deməli, əşyasız deyilir. Bir də hamamın elə baxın. O da tam təmirdir. Əşyasız deyilir qiyməti bugünkü gündə yanmır. Lampiçka boşluğu var orada. Burada bir dənə detski otağıdır. Yəni içəridə tam dekora boylardır. Yəni qoşa daşdır. Yəni pəncərələrin qabağı boşdur. Yəni kvadrat böyük kvadratdır, balaca kvadrat deyil. Yəni qiymətinə görə normal qiymətdir. Əlaqə saxlayın inşallah. Hər qiymətə əldə evlər var. Yəni görürsünüz, yataq otağı da çox genişdir. Yəni hər cür əldə evlər var da, balaca qiymətdən böyük qiymətə qədər. Yəni yenə dediyim kimi hər qiymətə əldə evlər var. Yəni istəyir nəqd, istəyir kreditdən. Yəni bütün qiymətlərə əldə evlər var. Bir dənə düşək aşağını bir dəfə də göstərim sizə. Tam aydın olsun hər şey. Yəni Wi-Fi ilə kimi, yəni hər şey fikirləşilir də. İçəridən heç nə götürmür. Yenə də deyirəm, buradan podvalını göstərməmişdim, onu da göstərim sizə. Burada artıq nə isə olsa əldamı kimi istifadə eləyə bilərsiniz. Yəni videoda göstərmirəm, gələndə inşallah özünüz baxarsınız. Yəni orada podvalı mövcuddur. Yəni tam qaranlıqda görsənməyəcək. Gələndə inşallah özünüz fikir verib baxarsınız. Yəni hər qiymətə əldə evlər var. Kim də evini satırsa əlaqə saxlasın, yoluna qoyaq. Bütün qiymətlərə əldə evlər var. Gördünüz də, mini villa kimi tipdə evdir. Hər dörd bir yanı kamera sistemidir. Yəni hər tərəfdən kamera nəzarətindədir. Yəni yeri gözəldir. Evi də özünü almağa dəyər, qiymətinə görə dəyər qiymətdir. Sağ ol.